Mən buradan Süret Çenovun ayaq tərəfdarı varsa tərəftarlarına, ona inanan hələ də adam varsa inananlara xüsusilə də 1994-cü ildə şərlənərək məsuru Çenova görə həbs edilən, təqib edilən, vətəndən didərgin salınan, malı mülkü əlindən alınan Sağlamlıq anından gedən, ailəsi dağılan qardaşlarıma müraciət edirəm. Dostlar, sizə o əzabı, o həbsi, o sürgünü, o məhazir həyatını, o malının mülkünüzdən almağı Əvülfəz Elçibə elədi, yoxsa Heydər Əliyev, İlham Əliyev? Eşitirsiniz məni? Təkrar soruşuram. Sürət Sürüva görə 1990 4-cü il də 93-də yox ha. 993-ə görə hələ heç kəs cəzalanmır bölgədə. 94-cü oktyabr ayında olmayan bir, mən belə bilirəm, olmayan bir dövlət çevrilişinə görə Heydər Əliyev tərəfindən şərlənərək həbs olunan öldürülən onların ailələri vətəndən didərgin salınan Malı ölkə əlindən alınan, namusa təcavüz olunan, ailələri mincür müsibətə düşən kişilər soruşuram sizdən. Sizin başınıza bu müsibətləri gətirən Əbulhəs Elçi bəy idi, yoxsa Heydər Əliyev? Siz indi nəyə görə yapışıb o surət çiron yaxasından çurmuşdur ki? Hə kişi, adanda bir ləddət o olan da bir kişiliyə görə, kişilik, kişilik. həbsdən çıxıb gedib orada baş əməyləndirir heykələ. Qayınanın arzəsi ilə azadlığa çıxandan sonra İlham Əliyevin Heydərliyin unvanına dediyi sözlər hamının yadındadır. Bu dəqiqədə mən onu ifrə qoya bilərəm. Amma söbə surət özündən getmir. O adamlar ki, surətə görə Heydər Əliyev və oğul tərəfindən zülmə məruz qalıblar. Sizni soruşmursunuz ki, kişiliyin olsun. Sən çıxıb Heydər Əliyevə qarşı mübarizə aparmaq əvəzinə niyə bəs Heydər Əliyevə qarşı mübarizə aparanların əleyhinə döyüşürsən? Bunu soruşun. Bunu soruşmazsaz, başınızda növbəti bəlalər gələcək 100%. Ona əmin olun. Qoturuşumuz yoxdur yoxsa. Haqqı demək lazımdır, haqqın yanında olmaq lazımdır və Azərbaycan xalqı mütləq əksəriyyətimiz haqqın yanında olmayacaqsa Haqqı məyənədə bilməyincə deyirəm siz azın qulağ verin. Azərbaycanın klass öncünü deyil. Azərbaycan bundan dan murdur və dəhşətli vəziyyətlərə salılacaq. Əgər xalq olaraq çoxluq haqqın tərəfinə durmasa